evdən çölə çıxmamalıyıq. Bəs bu millət ilan kimi sürünməməlidir ki, xahiş edirəm sizdən, artıq dərəcədə 190 manatı ayırdınız kasıblar üçün. Onu da bizə düşmədi. Nə yoldaşım bir yerdə işləyir, hal-hazırda, nə mən işləyirəm bir yerdə. Masallı sakini Səadət Əliyeva sosial durumundan şikayətçidir. Səadət Əliyevanın sözlərinə görə, özü və həyat yoldaşı pandemiya dövründə işsiz qalıb. Onlar bununla bağlı 190 manat sosial müavinət almaq üçün dövlət qurumuna müraciət ediblər. Amma dövlət qurumundan onlara mənfi cavab gəlib. Məsələ ilə bağlı, qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazır. Mən Əliyeva Səadət, Etibar qızı, Masallı rayının Sığdaş Sovetliyi Babakisə kəndində kasıb ailədə yaşayırıq. 4 uşağı böyütdüm bu bir göz otaqda. İndiyə qədər nə hökumətdən, cavab prezidentimizdən, nə bir şikayətim var, nə heç kimdən bir vermədiyim var. Mən xahiş edirəm, artıq dərəcədə sizdən, aidəti durumlardan, pandemiya dövrü deyirsiniz, biz başa düşdük, evdən çölə çıxmamalıyıq. Bəs bu millət ilan kimi sürünməməlidir ki, xahiş edirəm sizdən, artıq dərəcədə 190 manatı ayırdınız kasıblar üçün. Onu da bizə düşmədi. Nə yoldaşım bir yerdə işləyir, hal-hazırda, nə mən işləyirəm bir yerdə. Böyük oğlum əsgər gedib gəlib işsizdir. İkinci oğlum da gələn illəri gəlib deyərsiniz ki, ver əsgər aparıram. Bəs mən neyniyim? Bu şəraitdə yaşayıram. İmkanım yoxdur. Nə maddi cəhətdən, nə mənəvi cəhətdən. Heç kimdən nə alıb verə bilmədiyində yoxdur. Cənab prezidentimiz sağ olsun. Hər cürə şərait verib bizə. Hər cürə əlaqələr yaradıb. Daha nə istəyir bu prezidentimizdən? Allah onun canını salamat eləsin, uşaqlarını saxlasın, onun xanımına da, onun özünə də can sağlığı versin. Amma suyu istifadə edənlər çox var, qardaşım. Kim mənə qulaq asır, kim bunu indi dinləyəcək? Aidəti durumlardan xahiş eləyirəm. Səsimizə səs verin, kasıbların səsinə səs verin. Bu ilə kətdə bir dənə dükan yoxdur, bir dənə məntəqə yoxdur, tibbi məntəqə. Birdən bir xəstə gecə yarısı xəstələnsə, Masallı rayının özündən bir ıskora gələnə qədər xəstə vücud dünyasını itirər. Ona da deyərlər, koronadan öldü. Heç bu şəxs korona adı yoxdur, qan təzliqi elə bir şeydir ki, paraliz vurur, həmin dəqə udar vurur. Bəs biz neyniyək bə? Yardım istədiyi, dedilər filan qədər pul verin, yardım verərik sizə. Bir dənə mən deyiləm, mənim kimi elə o qədər var, hamısından pisi mənim vəziyyətimdir. Çünki bir göz otaqda neçə ildir, 11 ildir bir göz otaqda oturmuşam, yoldaşım daha başını daşa, əlini daşa, nəyə vurur, nə istəyir, eləyir. Amma bir dənə bir göz özümüzə ev tikə bilmədik. O 22 yaşında oğlum var, işsizdir hal-hazırda. Ağla xasiyyətnamə ilə əskərlikdən gəlib. Nəyə lazımdır onun o xasiyyətnaməsi? Bir dənə işi yox, bir dənə gücü yox. Hara gedim, müraciət eləyim. Səsimizə səs verin. Ey kasıbların Allahı, kimə deyim mən dərdimi? Heç bilmirəm. Bir dənə o qalıb ki, daş qoyum qazanda qaynasın, axşam onu uşaqlarıma şam eləyim. Xahiş eləyirəm sizdən. 190 manatı dediniz, düzdür. Biz də baş vurduk. Nə mənə düşdü, nə yoldaşıma düşdü, nə o sosial yardımdan aldı, nə ünvanlı yardımdan aldı. Heç nə. Nədir adımızda torpaq var. 4 maddə, 1 maddə, 3 əsasən rədd edildi. Nəyə görə? Nədir torpaq var adımızda. Heç torpağın indiyə qədər bilmirik haradadır. Bizim et bəlli pay torpağımız. Bu vaxta qədər heç torpaqdan xəbərimiz yoxdur. Kimlər istifadə edir bundan? Hamısı, kətdəki hamısı dağdan, daşdan ibarətdir. Nə çiyələk sahəsi var, nə deyək sahəmizdə, nə kartob becəririk, nə taxıl əkirik, yayda, mayda, maya ot vururuk, yem vururlar inəkləri üçün. Onunla insan necə dolanacaq, bu kətdə necə dolanacaq biz? Xahiş edirəm sizdən, aidəti durumlardan, səsimizə səs verin, kasıbı. Nə pensiya almaq istəyirəm, pensiyada deyirlər ki, filan qədər verginən 5 ay, 6 ay sənin, 1 il mənim, 1 il sənin. Bəs mənim o 2000, 3000 pensiyaya verən pulum olsaydı, yardıma, sunkart üçün
filan kadar pul vermeye pulum olsaydı, daha ben o yardımı neyin yiyeyim? Daha ben o pensiyeni neyin yiyeyim? Ben kasıp bir aileyim. Yoldaşım da kasıbdır. Özüm de kasıbam. Bir göz otağda gəlin, baxın, araşdırın, axtarın, görün, hələ gör. Adam var, bir dənə əjdahanın başı yoxdur evində, o yardım da alır, sosial yardımı da aldı, ünvanlı yardım da alır, pensiya da alır, 190 manatı da aldı, yardım gətirdi, prezidentimiz yardım verdi, yardımı da kim nədir istədi, istifadə elədi, saldılar evinə, kasıb küsüb və 2 kilo qanla, 2 kilo düyü ilə ağızlarını tutdular. Hamısını saldılar evlərinə. Buna necə? Prezidentə bundan xəbəri yoxdur. Bunu kim, bunu prezident verib, verin kasıblara, Heydər fondundan. Sağ olsun. Amma suyu istifadə edənlər çoxdur. Neç, beləncini hara müraciət eləsin? Bu kasıblar harada dolansınlar? Qardaşım, sizdən xahiş eləyirəm, səsimizə səs verin.